COVID-19 virus təhlükəsinin qarşısının alınması məqsədilə ölkə ərazisində lazımi tədbirlər davam etdirilir. Növbəti dəfə İmişlidə dezinfeksiya işləri üçün xüsusi təyinatlı texnikalardan istifadə edilib. Qərarca təşkil edilərək aidiyyatı orqanlara göstərişlər verilib. Dərmanlanacaq ərazilərə öncədən təyin edilib. Əsasən, əhalinin gediş-gəlişi təşkil etdiyi, həmçinin maşınların intensiv hərəkət etdiyi küçə və xiyabanlarda profilaktik tədbirlər həyata keçirilib. Dərmanlama zamanı xüsusi çiləyici aqreqatlar quraşdırılıb, pikap tipli texnikalardan istifadə edilib. Park ərazisindəki ağaclar, gül kolları, o cümlədən gediş-gəliş hissə dərmanlanıb. Həmçinin kommunal təyinatlı texnikaların su çənlərinə xüsusi məhlul əlavə edilərək küçələrdə dərmanlama işləri yerinə yetirilib. Koronavirus xəstəliyinə qarşı aparılan tədbirlərə rayonun bütün təşkilatlarından texnikaları cəlb edilmiş, xiyabanlarda, parklarda, insanların hərəkəti olan ərazilərdə dezinfeksiya olunur. Bu iş mütəmadi davam etdirilir. Sakinlər də görünən işlərin əhəmiyyətli olacağını düşünür. Atılan bu addımların məhz sakinlərin sağlamlığı üçün yerinə yetirildiyini bildirirlər. Yəni, məlum məsələdir ki, yəni, bütün dünyada bu proses gedir. Yəni, qabalayıcı addımlar atılır ölkəmiz tərəfindən. Yəni, alqışa layiq bir addımdır. Yəni, lazım ki, buna riayət olunsun. Bu kimi tədbirlərin mütəmadi olaraq davam etdiriləcəyi bildirilir.